İki bölgədən istirahət mərkəzlərindən zəhərlənmə xəbərləri gəldi və bu vəziyyətin ciddi olduğundan xəbər verir. Onsuz da əksər hallarda insanların narazı qaldığı istirahət mərkəzlərində belə faktın da aşkarlaması başqa mətləbləri ortaya qoyur. Kimdir günahkar? Vaxtı keçirmiş yeməklər yemirik. Baxırıq ki, təzə yeməkdirsə, təzə yemək yeyirik. Olmursa, yemirik. Həmişə iyi bildirir özünü də. Yəni, iyidən, bir də ilk görünüşdən də yəni, bilmək olur ki, təzədir yoxsa yox. Yəni, hər yerdə olduğu kimi. Amma çoxları bunu gec anlayır. Məsələn, gününün böyük bir hissəsini gəzməkdə keçirənlər. Onları yorğun halda üst tutduqları restoranda yalnız boş yer tapmaq maraqlandırır. İstədiyi yerdə əyləşə bildisə, sifariş verdiyi yeməyin vaxtında süfrəyə gətirilməsi ona keyfiyyətdən daha çox vacibdir. Bu isə bəzilərinə vaxtı keçmiş yeməyini satmaq üçün göydən düşmə fürsət olur. Vəziyyəti müşahidə eləmək üçün mən keçən axşam şimal bölgəsindən dönmüşəm. Müşahidə etdim. Bütün istirahət mərkəzləri demək olar ki, həddindən artıq çox insanlarla doludur. Yəni, mətbəx, sanuzellər, yəni tualetlər, sanitar yerlər heç də insanların sayına uyğun deyil. Və tələb təhlib üstələdiyindən keyfiyyətsiz xidmət meydana çıxıbdır və elə yerlərdə əlbəttə insanlara ən təhlükəli qidalar verilə bilər. Bunların qarşısını almağın tək yolu nəzarət tədbirlərini gücləndirməkdir. Əks halda belə mərkəzlərdə yeyilən qidalar çox adamı xəstəxanalıq edəcək. Mütləq monitoring etməlidir. Hər istirahət mərkəzinin insanları qəbul etmə bir rangı müəyyənləşdirilməlidir. Ona uyğun gigiyenik normalar müəyyənləşdirilməlidir. Ona görə Qida Təhlükəsizliyi Agentliyi 2 ay öncə qaldırdığı məsələni həll etməlidir. Yəni, müəyyən ulduzlar verilməlidir istirahət mərkəzlərinə və bu ulduzların altında da müəyyən ki, yeni normalar müəyyən olunmalıdır, ona da daim monitoring keçirilməlidir. Qida Təhlükəsizliyi Agentliyi isə yoxlamalarını davam etdirir. Nəticələrlə bağlı yaxın günlərdə ictimaiyyətə açıqlama veriləcəyi deyildi. Gündüz Vaqifoğlu, Nuranə Əliyeva, Emil İsmailov, İlham Ələkbərli, Toğrul Əliyev, ARB Xəbər.